Salam uşaqlar, bugün biz Namazovun yazdığı vəsaiti işləyəcəyik. Biz keçən dəfə 11-12-13-ü sizinlə yazmamışdıq. Bugün isə 11-12-13-ü yazacaq. 11-ci misalda deyilir ki, 21-dən böyük, 41-dən bərabər kiçik bərabərsliyini ödəyən bütün sadə ədədlərin cəmi 6-ya bölünün. Ən kiçik rəqəmli ədəddə neçə vahid çoxdur? Bunu tapmaq üçün... Misal 11-də 23-dən böyük, 21-dən böyük, 41-dən özünə kiçik bərabər ədədləri tapır. Uşaqlar, bu çoxluq nə idi? Bəli, 23, 29, 31, 37 və 41 çoxluqdur. Bu ədədlərin cəmi neçədir? Bəli, 161-dir. 6-ya bölünən ən kiçik rəqəmlər ədədimiz neçədir? Bəli, 102-dir. 161-dən də 102-ni çıxdıq da neçə edir uşaqlar? Bəli, 59-dir. 12-ci misalda deyilir ki, uşaqlar, 2 ardıcının açıq ədədinin cəmi 10-dan böyük, 20-dən kiçik özünə bərabər bərabərsizliyini ödəyən bütün mürəkkəb ədədləri cəminə bərabərdir. Bu ədədləri tapın deyilir. Bu ədədləri tapmaq üçün 10-dan böyük, 20-dən özünə bərabər kiçik sadə ədədlərimiz nə idi? Bəli, 12, 14, 15, 16, 18 və 20-dir. Bu ədədlərin cəmi neçədir? 95. İndi burada deyilir ki, ardıcıl natural ədəd. Ardıcıl natural ədəd deyilir. Deməli, 5-ci sinifdə biz tam hissə modeli qururduq. İndi isə biz x ilə işləyəcəyik. Deməli, bir ədədimiz x, o bir ədədimiz isə ardıcıl olduğuna görə x üstü gəlsin 1-ə bərabərdir. 95, indi 2x üstü gəlsin 1, bərabərdir 95-ə. 95-dən 1-i çıxırıq, edir 94. 94-ü də 2-yə bölürük. Edir 47. Deməli, ədədlərimizdən biri 47, o birisi da 48-dir. Yəni, 47-nin üzərinə 1 gəldikdə 48. 13-cü misalda deyilir ki, 2 ardıcıl tək natural ədədin cəmi 23-dən böyük ona bərabər, 43-dən böyük ona, ondan kiçik, bərabərsliyini ödəyən bütün sadə ədədlərin cəminə bərabərdir. Bu ədədləri tapın deyilir. Bunu tapmaq üçün biz belə bir həll düsturunu edəcəyik. 23-dən böyük özünə bərabər, 43-dən kiçik özünə də bərabər olan çoxluq hansıdır uşaqlar? Bəli, 23, 29, 31, 37 və 41 və 43-dür. Bu çoxluğun cəmi neçədir? 204-dür. Burada deyilir də axı, 2 ardıcıl tək naturaldır. Uşaqlar, tək natural ədədlərdə neyini yirik? Bəli, üzərinə 2 gəlirik. Deməli, x üstə gəlsin, x üstə gəlsin 2. Bərabərdir 204. Bunu da sadələşdiririk. Edir 2x üstə gəlsin 2. Edir 204. 204-dən 2 çıxırıq. Edir 202. 202 2x-dir. 2x də bərabərdir 202-yə. 202-ni 2-yə böldükdə edir 101. Deməli, tək ədədlərdən biri 101. 101-in üzərinə 2 gəlir 103. O birisi tək ədədlərdən də biri 103-dür. Uşaqlar, kanalıma abunə olmağı və like atmağı unutmayın.